Spot yoxsa futures? Hansı daha təhlükəsizdir, hansı daha risksizdir? Əksəriyyət elə bilir ki, spot ticarətində zərər etmək mümkün deyil. Yəni, heç kəs zərər etmir, bu daha təhlükəsizdir. Təbii ki, futures ticarətinə baxanda spot bir tərəfdən, yəni müsbət tərəfi var ki, orada likvidasiya səviyyəsi yoxdur. Aldın, məhsul sənindir, satmayana qədər zərərdə olmursan, amma əməliyyatda olarkən zərərdə olursan təbii ki. Bu məsələyə başqa bir tərəfdən baxaq. Hər halda giriş-çıxış nöqtələrini bilmirsinizsə, texniki analizi bilmirsinizsə, büdcəni doğru istifadə etməyə bacarmırsınızsa, heç bir önəmi yoxdur. Zaman məsələsidir. Hər iki halda, istər futures, istər spot ticarətində hər iki halda zərər edəcəksiniz. Məsələn, sizə nümunə gətirim. Təcrübəsiz trader nə edir? Məsələn, qiymət bir bölgədən məhsulu aldı. Dirənç bölgəsi imişsən demə, o da onu bilmir. Bazarı da anlamır. Bazarı anlamaq da çox önəmli məsələdir. Yəni, bunu da bilmək lazımdır. Alım eləyir, qiymət düşməyə başlayır. Biraz düşür, biraz qalxır, biraz düşür, biraz qalxır. Hələ ki səbr eləyir. Yəni, təcrübəsi olmayan traderdən söhbət gedir. Bir müddətdən sonra qiymət düşdükcə artıq bunda şübhələr yaranmağa başlayır ki, görəsən mən bunu doğru yerdən deyəsə almadım, görəsən qalxarmı, düşərmi? Artıq bir təlaş içində olur, başlayır maraqlanmağa coin haqqında, aldığı məhsul haqqında. Yəni, bunun qalxma ehtimalı varmı, yoxmu? Hər gün keçdikcə bu adamda artıq psixologiya pozulmağa başlayır. Yəni, belə baxırsınız, yəni bunun stop bölgəsi də yoxdur, qorxmağa dəyməz. Amma bu nə qədər qalacaq zərərdə? Bu məsələ var, psixoloji tərəfi var. Çünki əgər elə pis bir nöqtədən alım eləyibsə, lap belə pik nöqtəsindən dirənç bölgəsinə və qiymət aylarla düşürsə, təbii ki, o zərərlə gecə-tezi var bağlayacaq. Çünki hər birimizin yəni pula ehtiyacı var. Müəyyən bir dövrdən sonra müəyyən bir xərcləri olacaq, xırda-xırda satacaq və nəticədə də yenə də hamısını satıb bazardan çıxacaq. Təcrübəli trader isə texniki analizi bilirsə, yəni belə deyək, analiz eləyir bir qrafiki, bir coin'i. Baxır ki, məsələn, dəstək bölgələrindədir, qalxma ehtimalı var, alım eləyir və bilir ki, yuxarıda gedməli olan bir bölgə var, qiymət ora gecə-tezi gedib çıxmalıdır. O alımını eləyir və bir müddətdən sonra qiymət düşməyə başlayır. Qiymət düşdükcə bu dəfə təcrübəli trader, təcrübəsiz traderə baxanda sevinməyə başlayır qiymət düşdükcə. Çünki o yenidən alım elədiyində onun giriş nöqtəsini aşağı salmış olur. Düşdükcə alım eləyir və büdcəsini də doğru istifadə etdiyinə görə, doğru şəkildə büdcəsindən istifadə edib alımlarını eləyir və bir müddətdən sonra da qiymət dönüb həmin onun düşündüyü bölgəyə gəldiyində həm də giriş nöqtəsi aşağı olduğu üçün düşündüyündən daha artıq qazanmış olur. Hər halda istər futures, istər spot ticarəti olsun, bu belə deyək, texniki analizdir, bazarın mexanikasını bilmək mütləqdir. Ümumiyyətlə qrafika baxanda qiymətin nə edəcəyini, bazarın nə edəcəyini anlamaq hardasa bir 50-60% anlamaq çox önəmlidir.